Sağ olun. Bayramımız mübarek. Bayramımız mübarek. Eşk olsun Felda Hanım. Bayramımız mübarek. Bayramımız mübarek. Biz her yıl buraya gelirik. Her yıl iki defa en azı yanvar ayının 31'inde Böyük Mehmet Emir Resulzade'nin doğum günü ve May ayının 28'inde Azerbaycan Halk Cumhuriyeti'nin yaranması gününde biz Böyük Mehmet Emir Resulzade'nin abidesini yad edirik. Orada polis karşı durması zamanı jurnalistlere de öz fikirlerimizi dedik ve Resulzade hakkında mövqeyimizi çatdırdı. Mehmet Emir Resulzade Azerbaycan tarixinin en nəhəng bir şəxsiyyətidir. 70 illik komünist rejimi Resulzade'nin adını tarixdən silə bilməyibsə, indiki rejim ve Aliyev rejimi de Resulzade'nin adını tarixdən silə bilməz. Resulzade sevgisini Azerbaycan xalqının ürəyindən qaldıra bilməz. Mehmet Emir Resulzade'ye heykel qoyulmaması, onun əsərlərinin təbliğ olunmaması, Mehmet Emir Resulzade'nin ideoloji siyasi xəttinə zidd olan bir siyasətin yeridilməsi heç də Mehmet Emin Resulzade'nin onun ideyalarının həyata keçməsinin əbədi olaraq qarşısının alınması demək olmayacaq. Mehmet Emin Resulzade ideyaları qalib gələcək. Biz bu ideyaları yaşadırıq. Əbülfəz Elçi bəyin rəhbərliyi altında əsrin sonunda məhz Mehmet Emin Resulzade'nin rəhbərliyi altında əsrin əvvəlində qurulmuş Azərbaycan Xalq Cumhuriyyəti Demokratik Respublikamız bərpa edildi. İndi də Resulzade Elçi bəy yolunun davamçıları, Müsavat Partiyası, Azərbaycanda olan digər demokratik qüvvələr, Azərbaycanda ərazisi bütöv olan, hüquqi bir dövlət olan, azad bir cəmiyyət olan bir dövlət yaratmağa çalışırlar. Çünki elə Mehmet Emin Resulzade'nin qurduğu cümhuriyyət belə bir cümhuriyyət idi. Bu cümhuriyyətin dəyəri təkcə onda deyildi ki, Cənubi Qafqazın əksər ərazilərini, 114 min kvadrat kilometr ərazini əhatə edən bir Azərbaycan dövləti yaranmışdı. Yəni bu dövlət həm də ona görə əhəmiyyətli idi, ona görə tarixidir, ona görə unudulmazdır, ona görə əbədidir ki, o dövlət həm də demokratik bir dövlət idi. 20-ci əsrin əvvəllərində dünyanın çox az ölkələrində demokratik dövlətlər var idi və bu dövlətlərdən biri də Azərbaycan dövləti, Azərbaycan Xalq Cümhuriyyəti idi ki, onu Resulzadənin rəhbərliyi altında Müsavat Partiyasının təşkilatçılığı ilə Azərbaycan xalqı öz iradəsi ilə yaratmışdı və biz bu dövləti bərpa etmək uğrunda mübarizə aparırıq. Yolumuz Resulzade Elçi bəy yoludur. Yolumuz Azərbaycanda ərazisi bütöv olan, hüquqi dövlət, demokratik cəmiyyəti olan bir firavan Azərbaycan yaratmaqdır və bu yolda biz hökmən uğur qazanacağıq, qalib gələcəyik. Sınavınızı fürsətdən istifadə edərək bütün 50 milyonluq Azərbaycan xalqını, Şimali Azərbaycan, Cənubi Azərbaycan və dünyanın hər yerində yaşayan dünya Azərbaycanlılarını Böyük Mehmet Emin Resulzade'nin anadan olmasının 138 illiyi münasibətilə ürəkdən təbrik edirəm. Var olun. Sağ olun. Arif bəy, yenə gördük sizə polis deyəsən təzyiq oldu, parçalanma oldu. Bax da bir kəlmə bizə biz de. Əvvəlcədən nəzərə alaraq ki, polis bura gəlməyimizə maneçilik törədir. Biz cəmi 50 nəfər təxminən adamla gəlmişdik. 50-60 nəfərlə burada Resulzadənin abidəsini ziyarət etmək, onun yaxınlarının məzarlarını ziyarət etmək niyyətimiz vardı. Ancaq hakimiyyət hətta bu 50 nəfərlik Müsavat Partiyasının qrupuna da dözümsüzlük göstərib, bizim bura 10-10 keçməli olduğumuzu bildirdi. Bu da tamamilə qanuna ziddir. Yəni, heç bir qanunda pandemiya ilə əlaqədar müəyyən olunmuş normalarda açıq havada 10 nəfərlik qruplarla hərəkət etməyin zəruri haqqında heç nə yoxdur. Hətta biz onların diqqətinə çatdırdıq. Yəni, 150 nəfərin iştirakı ilə qapalı məkanda toy məclisi keçirməyə icazə varsa,
Neden 50 nəfərlik bir qrupun məsafə saxlamaq şərti ilə açıq havada tədbir keçirmək səlahiyyəti olmasın? Həm də onu nəzərə alaq ki, Azərbaycanda müəyyən dövlət tədbirləri olanda, hətta idman tədbirləri olanda, bəzən minlərlə, bəzən 10 minlərlə adamın stadionlara yığışması, başqa-başqa tədbirlərdə iştirak etməsi halları olduğu halda, İstər 20 yanvar günlərində, istər Xocalı abidəsi ziyarəti zamanı, istər buraya Rəsulzadənin məzarı önünə, Rəsulzadənin abidəsi önünə gəldiyimiz məqamlarda hakimiyyət daim bizim üçün problemlər yaradır. Yəni bu təkcə Rəsulzadəyə hörmətsizlik, Rəsulzadənin ideoloji siyasi sisteminə hörmətsizlik yox, həm də bugünkü hakimiyyətə müxalifətdə olan qüvvələrin bir yerə toplanmasının qarşısını almaq, ölkədə hətta bu qədər məhdud olan sərbəst toplaşma azadlığını bir qədər də məhdudlaşdırmaqdır. Yəni məqsəd bu mənim var. Çox sağ olun.